Xəyalənin vəkili Musa ilə bağlı şok fakt. Mən sələminə pul götürüb ona vermişəm. Xəyalənin atası kimdir? Sənin yerinə mən həyəcanlanıram. Gədəbəydən səni axtarırama kim gəldi? Kənanla bağlı elçinin şok etirafları. Mən onun psixologiyasını tanımamışam. Parvanı Məhəd xalacı ilə gəlib gedirdi. Kənan ailəsində kiminlə üz-üzə gəlib? Turalı özünüz kimi qatil eləmişsiniz? Görməməsi gərəkən bir şey görmüş. Yəni ortadan kaybetmişler. Səni axtarıramın araşdırması davam edir. Kənanın evdə düşmən olduğu şəxs kim idi? Zəhmət olmasa çıxın çölə. İllər öncə Rusiyaya işləməyə getdi. Bu gedən heç bir xəbər yoxdur. 22 ildən sonra Sevinç həyat yoldaşının axtarışına çıxdı. Həyatda olsaydı, o bizi belə qoymazdı, axtarardı. Ramiz hardadır? Gəl səni görüm, sonra ölüm. Nə məni dağa daşa sal, nə özünü dağa daşa sal. Bugün saat 16-da səni axtarıram da.